Ay Zafər, istəmir səni Pərvanə, istəmir. Mənə yalvarıb ki, onu mənim yanıma buraxın. Oxu, im getsin uşaqlarının yanına da, qardaş, amma indi mən yanında. Də fikirləşirəm, bu qız burada ki, tək kimi yanında qalır. Yox, bu burada deyir oturacağım. Burada niyə oturur, mənim yanımda? Yox, burada oturmalıdır, çünki həyat yoldaşının məcburdur. Ay, başa düşdüm də, həyat yoldaşının üçün oturursa, ya xəstəxanada ona gedib oturub qarı olacaq, məlidir. Qoymur da xəstəxanaya. Qoymur, getsin qızlarına, uşaqlarına sahib çıxsın, ay, xoş gedəm qarım. Mən bunlar razıyam. O uşaqların günahı nədir ki? Bu xanımın, yəni bu Pərvanə xanımın bu xəstəliyi məsələsinə qədər burada dəfələrlə bu kişiyə də deyildi. İndi bu xəstədə başa düşürük, ay Zavi. Keçən səfər mən sənə dedim. Həqiqətən fərz eləsək ki, bu xanımın xəstəliyi yox idi da. Fərz eləsək. Nə dedim sənə? Dedim, bu xanımın xəstəliyi olmasa da, bu xanımla sənin uşaqlarına ana olası deyil. Mən bunu demişəm. İndi xanım xəstələnib, Allah kömək olsun, elə bir xəstəlikdir ki, bu dünyanı bürüyən bir şeydir, bəladır da, indi bunu qoyduq qırağa. Allah onun da kömək olsun. Amin. Bir mütəfəkkirin bir sözü var, gözəl bir sözdür, həmişə onu mən yadıma salıram, nə deyir? Deyir, insan, bəyə xoşqədəm xanım deyir, öləndə o qəbirdə tək uzanır. İkinci bir adam gəlib onun yanına uzanmır. İndi qardaş, kimin alnına yazılan yazı bu öz yerində, amma sən onu bilirsənmi ki, bu dəqiqə o xanıma da, sənə də vacib. O uşaqlardır, qız uşaqlarıdır. Yəni, bugün sabah 4-5 ildən sonra 7-kin yaşına çatan qızlar olacaqdır. İndi Pərvanənin anası məcburdur getməyə Gürcüstana. Amma mən düşünürdüm ki, qalan yanında anası olmalıydı. Yəni, anadır da, qadındır, falandır. Amma sən getməlisən də, bunu əzəldən dedik də, qardaşlar. Yəsə o uşaqlara bu nə tərbaqdır? Yox, atasən də, sən, yox, başa düşdüm. İndi atasən bir təhəri yola verməlisən, amma sən də burada. Anası getsin, anası getsin, ümumiyyətlə inciməsin, ey mənlə, mən bu sözü deyəcəm, yenə deyirəm. Bir kişi 4 qadına sahib çıxmalıdır, anası, bacısı, arvadı, qızı. Bu adam heç birinə sahib çıxmayıb. Heç birinə sahib çıxmayıb. O məsələlər müzakirə olundu burada. Yəni, sənin sahib çıxdığın Pərvanə deyil, səni qoyub qaçıb Gürcüstandan bura gəlib. Sənin sahib çıxdığın badaların deyil, öz başına qalıb orada. Sən kimə sahib çıxmısan? Hələ bugünkü qədə səndən imtina edən bir qadına düşmüsən bura. Qadını, kişinin arvadı evdən qaçıbsa, mən qadınlığım onu qəbul edə bilmirəm. Sən nətər kişisən? Nətər kişisən sən? Valla, mən elə bilirəm ki, bir kişi, bir qurur olar. Bu vəziyyətdir, nətər bıraxayım gedim? Necə bıraxsın gedsin? Nətər bıraxayım, bu vəziyyətdir. İcazət, bir şey deyim sənə. O sən necə bıraxıb, bu vəziyyəti deyirsən, başa düşdüm. Amma bu vəziyyəti bilənə qədər nə deyirdin sən? Nə deyirdim mən burada olanda ki, hər şey itib batıb. Sənin xəbərin yoxdur ki, bir ayda arvat hardadır. Soruşmursan ki, bir ayda arvat gəlib Bakıda, kimin yanında? İndi bildik, xəstədir, falandır. İndi atırsan ki, bu vəziyyətdir. Onda bu vəziyyət yox idi, onda nə deyirdin? Balalana dönsün deyirdim mən. Balalana dönsün. Bala sənin də balandır da. Balanı fikirləşirsən, sən kişi olaraq bala sənin balandır. Mən aralanıram, mən hamı yaradım. Aralanmaq söhbəsi də öyle. Sən qardaş başa düşkünə, onu aparıb hara verəcəkdir, balalarına baxmaq. Necə eləyək, ay xanım, yəqin eşitdin də Pərvanənin xəstəliyin. Mən eşitdim, nə deyəm, mən ona bir şey deyə bilmərəm. İndi heç nə, demirdin oğlumu istəyirəm, nəvələrimi istəyirəm. İndi Türkiyədən uç gəl Gürcüstana nəvələrinə bax. Pərvanənin danası burada qalsın. Boş bir onu, mən ona mənə demirəm, ki, boşulsun. Mən ona baxmaram, mən nə qədər baxdım, xoşqədəm xanım, mənə sağ ol demədi, öz qulağımız eşitdi, mən ona canımı da qurban verdim, o məni xalqın içində pişdədi. Anacan, Pərvanənin anası yanında qalsın, təkdir. Sən də gəl oğlunla bərabər nəvələrinə bax. Oğlum məndən intima elədi, mən ona nəşərim mən ona. Amma indi onda Pərvanə xəstəlik tapmamışdı da, Pərvanənin xəstəliyi yeni çıxdı. Bu ana istəyəndi, anası da sahib çıxmıydı. Mən dediyim şey, bu nə ana bilir, nə bala bilir, nə ana olur. Yəni intina mı edirsən? Mən uşağımın səhsini götürürüm, mən soğabalıyım buraxıyım. Gün özün otur yanında. Bir cədək. Ay Zafət, bir saniyə, gəl bura. Nə deyirsən? Mən dünənə kimdən oğula baxmışam, mənim oğlum dünən suya çıxandan sonra bana imtina elədi, mən ona nə gəlir? Amma indi pis gündür də, pis gündə yadlar belə bir-birinə əl tutur. Oh, mən yenə deyirəm, mən yenə baxardım, onun onu sözlərinə görə canımı da verərdim, o sözlərinə görə mən baxmaram. Nə oldu? Hadi ya, çək də onda məndən.
Məndən əlçəkdənə nə qorxulursan buna? Səsini çıxar deyirsən, bırax da mən başıma. Mən şağmazlaşam səndən ötürə. Şağın səsini götürmə, şağı duyur. Nəyə görə? Mən öldüyüm o şağdır. Mən açıq deyirəm. Aydındır da, aydındır. Aydındır, mən açıq deyirəm, anandır. Anandır, bu sənin anandır. Şağımı yola paymır, ay sizə qurbanım, şağı nədən öldü? Yox, bu sənin anandır, bir kərə səs tonuna diqqət et. Elləyirəm, mənə qulaq asırmı? Bir qoxum röylə gitmək, başqa yerdə qalıyım. Səs götürmürə, mənə də baxayım. Anılsa mənim yanımda olardı, Türkiyə etməzdi. Mən artıq söyləyəm. Anana da sahib çıxmışsan da. Mən anana baxdım. Anana sahib çıxmışsan, nə arvadına, nə qızına, nə bacına. Sən bilirsən, mənim nə gündə yaşamışam, mənə də qalxmışam. Neçə yaşından səni atıbdı? Mən 7-dir, mənim da 7 yaşımdan mənə daim çaxlayıb. 7 yaşından tullayıb da səni? Daim çaxlayıb, Bakıda qalıyıb, 9 ildir, bu haradan çıxmışsın? Yəni 7 yaşından sağınalıq eləmiyib? Mən nənəmlə daim baxıb. Nənəmlə daim eləyəcəm. Onda mən sənə haqq qazandırıram ki, elə ananı qəbul eləmək olmaz. Mən anam daim sağlayım mənə. Onda elədirsə, sənin də öz övladın, atan, arvadın qədər qəbul eləyirsən. Mən açmıram. Bir saniyə icazə verin, ananı dinləyək. Bəli. Qulaq aç, qurban olun. Mənə qulaq aç, mənə qulaq aç, ona doq. O yaxşı oğul, o qoydu. Mən ona canımı qurban verdim. Mən onu atmadım, mən xəstə oldum, mən niyə 4 qızımı atmadım, heç kimi atmadım, mənim bir əlim onun üstündə oldu. O yalan dançır, mən anlayamam, o yalan dançır, mənim demək ki... Məni görürlər orada. Yoksa mən səmələdə... Məni görürlər Efirdə. Mən burada yalan da... Efirdə görürlər məni. Arada səni deyirəm, arada. Sən səmələdən ötürə məni heç yerlədin, arada. Mən balamdan ötürə. Sən mənim balamın səsini götürməsən, mən balıyı yaparım, dəmin yox, suyu qırağına mı turluğum mən balıyı, bana qalayım mən balıyı. Yəni, indi anasınız, övla, hər kəsin... Bir dəqiqə, İzafət, mən sizdən rica edirəm, Pərvanənin anası yanında qalsın. Gəl o nəvələrinə sahib çıx, heç olmasa, oğlunun o 7 yaşında onu ağlar qoymuşsan, indi nəvələrinə bax Allah günahlarından keçər, ay bacım. Bir saat də baxamaz. Ay Səsədəm xanım, gələ deyirəm, o göydə kimdir Allah məni zəlil eləsin, mən ondan keçmişəm sədə, məni zəlini zəlini qalayım. O yalandan ki, mən balalarımın bildiyini də atmamışam, bildiyinə də baxmamışam. Yaxşı, indi bu nəvələrə baxırsan ya yox. Mən harada baxayım onun balalarına? Heç nə uçaqsan Türkiyədən gələcəksən, baxasın. Mən uçaqla gələ bilmərəm də, məsələn ki, uçağım nə də bilmərəm. Mən gəlsəm, avtobusla gələrəm, amma mən onun uçaqlarına baxmaram. Mən baxıram, gələrəm. Keçin ağında limonu keçin, ortaya çıxın, ekran verin bu da. Ha, nə deyirsən? Mən yox, keçin bunu. Nə deyirsən? Nə deyirsən? Keçir, keçir, sana min defa demişim. Sen benim ailemin ne güvencel koydun? Geldin, dava saldın mı? Ne diyeceğim? Menden kırak olmazsan sen ne kadar dava salacaksın sen benim aileme? Ayaza! Ben öğrene ki Pervan'a... Ziyafetle uçakları gönderim Türkiye'ye, bak sen. Sen bakacaksın. Bir müddet, bir iki üç aylık ziyafetle uçaklara bakarsan mı beraber? Ana burada kızının yanında kalsın. Kime bakayım, kime bakayım, ben iki balacıya bakabilirim. Hey, o bilen ne arayacağım be? He, o birinciden olana bak. Hayır, bir sefa ağırını alayım, keçir. Ben ağırını bakabilirim, ondan görün ki... Ben derim, onu bak, milletimde bakın da. Ben oğlan ağa, ben batma ağa bakabilirim. Keçir balana kurban olur. İzafeti de hasta geçiyor bu gece. Hasta olmuşam da, bu katıl doktor. Boğazında şey, sakit ol be biraz.